1987-ci ildə Gürcüstanın məhsul bölgəsində, Samegrelo-Zemil-Samanet bölgəsində təbii fəlakət baş verdi və bu zaman burada, yəni bu bölgədə hərbi xidmətdə olan, en salih hərbi hissədə xidmət edən Rahib Məmmədov 28 nəfər Gürcü əhalisinin həyatını xilas edib, özü isə qəhrəmancasına həlak olub. Bu günləri onun şərəfinə məhz burada, bax bu parkda, qəhrəmanlar parkında onun abidəsinin açılışıdır. Bu abidənin müəllifi isə Gürcüstanın tanınmış heykəltaraşı David Bolkvadzedir. Açılış mərasimində Gürcüstanın Zemil-Samanet bölgə rəhbərliyi, Azərbaycanın Gürcüstandakı səfiri Faiq Quliyev, Türkiyənin Batumi şəhərindəki baş konsulu Rıza Kağan, Rahib Məmmədovun ailə üzvləri, Gürcüstan və Azərbaycan ictimaiyyətinin nümayəndələri, eləcə də media əməkdaşları iştirak ediblər. Samegrelo Zemil-Samanet bölgəsinin qubernatorunun müavini Nino Viblianinin sözlərinə görə 19 yaşlı gəncin qəhrəmanlığı Gürcüstanda unudulmaz hadisə olaraq anılır. Biz Xobi rayonu bələdiyyəsinin ərazisində, keçmişdə bu ərazidə baş verən sel nəticəsində fəlakət yaranıb. Fəlakət zamanı 28 nəfərin həyatını qəhrəmanlıqla xilas edən Rahib Məmmədovun heykəlinin açılışındayıq. Bu 19 yaşlı Azərbaycanlı əsgər öz həyatı bahasına 28 nəfər Çaladidli sakininə həyat verdi. Onun xatirəsi həmişə bizim üçün unudulmazdı. Bugün ucaldılan heykəl Azərbaycan və Gürcüstan xalqlarının dostluğunun daha bir təzahürüdür. Rahib Məmmədovun qardaşı Sahib Məmmədov isə bildirib ki, abidənin ucaldılması, filmin çəkilməsi bizim üçün olduqca qürur vericidir. Bizim ailə üçün, bizim Ağdam cəmaat üçün, Mahrızlı cəmaat üçün böyük bir qürur hadisi oldu. Şəxsən mən Rahib Məmmədovun qardaşı olaraq 36 ildən sonra Gürcüstanın Çaladid kəndində oldum və burada qəhrəmanın adına verilən qiyməti bir daha gördüm. Rahib Məmmədovun abidəsini ərsəyə gətirən heykəltaraş David Bolkvadze deyib ki, abidə gələcək nəsillər üçün çox böyük nümunə olacaq. Abidə ölkələrimiz və xalqlarımız arasında dostluğumuzun məşəli kimi yanacaq. Mən xoşbəxtəm ki, bu abidənin yenidən bərpasının iştirakçısıyam. Bu işdən çox zövq aldım. Xoşbəxtəm ki, bu işi sona qədər yerinə yetirdim. Mən bu sənət əsərini Rahib Məmmədovun ruhuna ithaf edirəm. Bu, gələcək nəsillər üçün çox böyük nümunədir. Bu abidə bir məşəl kimidir. Ölkələrimiz və xalqlarımız arasında dostluğumuzun məşəli kimi yanacaqdır. Qəhrəman Rahib Məmmədova həsr olunan 19 yaşlı xilaskar adlı sənədli filmin də təqdimatı olub. Ekran əsərinin senaristi, ideya müəllifi və prodüseri Şah İsmail Şəmmədoğlu, operatorları Elnur Vəlizadə, Zurab Ortavidzi, rejissoru Georgi Toradzedir. Filmi Gürcü dilinə Tengiz Tixlava tərcümə edib.